Herkəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz. Yeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyunçumu Can Yaman'dan yepyeni görüntülər gəldi. Mühteşəm oyunçumu Can Yaman'ın yepyeni rəngarəng görüntülərini sizlər üçün Mağazin TV kanalımda video halində sunuyorum. Umarım beğenirsiniz. Arkadaşlar, videomu beğendiyseniz kanalımı izləməyi və bildirim butonuna basmayı unutmayın. Hoşça kalın.